Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Son günler sosyal şebekelerde ve bazı kütüvi informasiya vasitelerinde müellimlerin maaşlarının 2024-cü ilde ne kadar artırılacağı müzakirə olunur. Bildirmeliyik ki, 2024-cü ilde təhsilə ayrılan vəsaitlərin həcmində artımlar nəzərdə tutulub. Bu il təhsil sektoruna ayrılan vəsaitin məbləği əvvəlki il ilə müqayisədə 142,8 milyon manat artırılarak 4 milyard 549 milyon manata çatdırılıb. Bu vəsaitin 2 milyard 372 milyon manat məbləği birbaşa ümumi təhsil xərcləridir. Əmək haqqı artımları baxımından digər mühüm məqam bu il büdcədən 93,6 milyon manatın ayrılmasının nəzərdə tutulmasıdır. Lakin artımların sertifikasiya nəticələrinə yoxsa ümumi prinsiplərə əsaslanması əsas müzakirə olunan məsələlərdəndir. Bu barədə danışan təhsil eksperti Kamran Əsədov referans asa bildirib ki, hazırda Azərbaycanda 4432 orta ümumi təhsil məktəbində 150 min müəllim çalışır və son 10 il ərzində müəllimlərin əmək haqqalarında ciddi artım müşahidə olunur. 2014-cü ildən 2024-cü ilə qədər müəllimlərin maaşları 164 manatdan 190 manata qədər artırılıb. Hazırda Azərbaycanda əmək haqqı 2000 manatdan çox olan 960-a yaxın müəllimlər var. Etiraf etmək lazımdır ki, heç də bütün müəllimlərə eyni səviyyədə əmək haqqının artımının şamil edilməsi ədalətli deyil. Yəni, bəzən peşəkar və öz vəzifə öhdəliklərini daha yaxşı yerinə yetirən müəllimlər daha yüksək əmək haqqına layiqdir.